Adamın məqsədi inqilab etmək deyil. Heç zaman da olmayıb. Adamın məqsədi inqilab etmək deyil. Heç zaman da olmayıb. Adamın iki məqsədi var, üç məqsədi var daha doğrusu. Birinci məqsəd, ən birinci məqsəd inqilabı gözdən salmaq. Oyan hərəkatı inqilabı hazırlaşır. Sağlam inqilaba, təşkilatlanmış xalqın inqilabına, xaosa deyil, Suriyaya deyil. Necə ki, hakimiyyət ziyalı sözünü gözdən salıb, bugün ziyalı deyəndə bir çoxları iyrənir bu sözdən. Xalq artisti deyəndə bir çoxları iyrənir. Xalq şairi deyəndə bir çoxları iyrənir. Deputat deyəndə əksəriyyəti iyrənir. Bax, inqilab deyəndə də sabah belə olacaq. Hörmətdən düşür bu söz. İndi də bu ağsaqqal adam oturub Londonda deyir ki, mənə pul verin. Çünki pula görə əgər sənin inamın qırılırsa, səndə bütün mühacirlərə qarşı dəhşətli bir formada nifrət yaranır. Hey, siz gəlin inqilab edək. Gəlin inqilab edək. Yox, inqilab etməyək. Siz mənə birinci pul göndərin. Mən baxım görüm nə qədər pul yığılıb. Ondan sonra biz inqilab edərik. Ondan sonra biz baxarıq. Zarafat bir şey deyil bu. Zarafat bir layihə də deyil. Sən mənə pul ver. Mən baxım görüm sən ciddisən yoxsa yox. Mən inanandan sonra mən inqilabı təşkil edərəm. Kimsə də sual vermir ki, İnqilabı təşkil edən adamın xaricdə nə işi var? Biz bu aksiyanı niyə başladıq? Bilirsiniz. Biz bu aksiyanı başladıq ki, insanlar təşkilatlandıqca, gücə çevriləndən sonra biz biləndə ki, artıq hakimiyyət bizi həbs edə bilməz. Çünki artıq təşkilatlanmış xalq var. Biz Azərbaycana qayıdaq. Biz insanları mitinqə çağıranda mitingə çıxın demərik heç zaman. Oyan hərəkatı heç zaman Avropada oturub, siz mitingə çıxın deməz. Heç zaman bu baş verməz. Bu mümkün deyil. Biz xalqı heç zaman qırğına verməliyik. Yəni oturmusan gözəl bir ölkədə, super bir şəraitdə, super bir ölkədə oturmusan, deyirsən ki, çıx inqilab elə, dəyənək zad götür. Polisə qarşı, dövlətə qarşı dəyənək zad götür, başda inqilab eləməyə. Yaxşı, sən nə edəcəksən bəs? Bu qədər vicdansızlıq mı olar? İnsanların hissləri ilə bu dərəcədə, bu alçaq bir formada oynamaq mı olar? Yəni bu insanda zərrə qədər də olsun vicdan deyilən bir şey varmı? Yəni bir insan bu qədər mi iyrənc ola bilər? Sən milyonlarla insanın hissi ilə oynayırsan. Sabah da deyəcək ki, inqilab baş vermədi, günahı da pul verməyənlərdə görəcək. Günahı pul verməyənlərin üzərinə atacaq, ona görə buna başlayıb. Sabah deyəcək ki, baxın, siz pul vermədiyiniz üçün mən inanmadım sizə, ona görə inqilab olmadı. Nə inqilab, qardaş? İnqilab edən deyər ki, mən filan vaxt inqilab edirəm. Yəni, bu qədər insanları dolamaq asan olmamalıdır. Biz bunu Cəlil Məmmədquluzadənin əsərlərindən oxumuşuq. Novruzəli gedib oturur poştalyonun poçt qutusunun dibində. Kimsə o poçtun içindən məktubu götürməsin. Biz bunu 19-cu əsrin Azərbaycanlısından görmüşük. 21-ci əsrin Azərbaycanlısı bu xalqın nümayəndəsini aldatmaq bu qədər asan olmamalıdır, əkişi. Bu qədər rahat olmamalıdır. Nə qədər zərbələr vuruldu bütün siyasi proseslərə. Deyirsiniz, niyə oyan zəifdir? Yenə də mən qayıdıram buna. Dostlar, bizim buna resursumuz yoxdur alternativlər yaratmağa hələ ki. Səmimi danışıram sizinlə. Yoxdur bizim bu qədər şeyin alternativini biz yarada bilmərik. İndi bilmirik, yoxdur, dəstəyi də yoxdur kifayət qədər. Maddi resurslarımız da bizim kifayət qədər deyil. Biz bir kanal yarada bilmədik. Bir kanal yaratdıq, Düşün TV videoları indiyənə qədər var. Bütün müxalifət üçün bir meydana çevirdik onu. Bizim bunları edə biləcək alternativlərimiz yoxdur.
Bugün müxalifətdə olan bütün media, əksər media bugün hakimiyyətin birbaşa və ya dolayısıyla nəzarətindədir. Bugün Londonda oturan Ağsaqqal birbaşa hakimiyyətə xidmət edir. Birbaşa adam hər şeyi gözdən salır. Mən də varamı gözdən saldım. Qum saatı aksiyasını gözdən saldım. İnqilabı gözdən salır. Hər şeyi gözdən salır. Məqsəd bundan ibarətdir. İndi görürsünüz, necə çətin bir yükün altına girmişik biz. Bunlar zarafat deyillər. Bizi hakimiyyət idarə edir. Müxalifəti, oyun qaydalarını hakimiyyət qoyur. Biz cəhd elədik bunu sındırmağa, oyun qaydalarını pozmağa. Alındı bizdən. Bizdə alındı dostlar. Demək, bunu etmək mümkündür. Biz bunu bacardığımız üçün bütün oyun qaydaları dəyişdi. 2017-ci ilə qədər haradaydı bu qoca kişi? Ağsaqqal. Oturmuşdu Azərbaycanda, hüquqla bağlı videolar təşkil edirdi. 26 nəfər ona baxırdı. Mən bir dəfə baxmışam. Ondan bilirəm. 2017-2018-ci ilə qədər adam oturmuşdu Azərbaycanda, hüquqla bağlı vəkillik edirdi, videolara bax təşkil edirdi. Videolarda da hüquqla bağlı. Baxın, YouTube-da tapa bilərsiniz. 26 nəfər insan baxırdı. Bütün oyun qaydaları dəyişdi. Əgər bizə dəstək olsa, kifayət qədər bizim maddi resursumuz olsa, biz bütün oyun qaydalarını dəyişərik. Bunu necə etmək lazım olduğunu biz bilirik. Biz bunu çox gözəl bilirik. Sizin dini hisslərinizlə oynayırlar. İnqilab belə baş vermir. İnqilab olmayacaq. Belə etmirlər bunu. Məqsəd, bir daha xatırladıram, inqilabı gözdən salmaqdır. Məqsəd, mən də varam aksiyasını gözdən salmaqdır. Biz keçən ay, 2019-cu ilin may ayında cəmi 12 ailəyə dəstək ola bildik. Hanı dəstək? Dəstək həmin o ağsaqqalın əli ilə hakimiyyətə gedir. Hakimiyyətin dəyirmanına gedir. Və budur. Bu milləti belə idarə edirlər. Müxalifəti belə idarə edirlər. Və mühacirlərin hegemonluğuna son qoyulub. Bunu etiraf edək. Mən Nahid Cəfərov bugün həmin effekti yarada bilmirəm. Mən açıq danışaram sizdən. Tam səmimi deyirəm. Mən Nahid Cəfərov həmin effekti yarada bilmirəm. Oyun hərəkatı bugün həmin effekti yarada bilmir. Çünki oyun qaydaları dəyişdi artıq. Biz oyun qaydalarını dəyişdik. Yeni oyun qaydaları üçün bizim resursumuz yoxdur. Hər şey hakimiyyətin əlindədir. Bütün kanallar ya birbaşa, ya da dolayısıyla hakimiyyətin əlindədir. Söhbət blogerlərdən gedir. Bloger kanalları daha doğrusu. Bugün aktivlik varmı? Var. Gəlin biz hakimiyyətin öz hiləsini onun özünə qarşı çevirək. Bugün insanlar inqilabdan danışırlarmı? Aktivlik varmı? Hakimiyyət bundan öz aləminə görə, öz ağlına görə gündəm dəyişirsə, gəlin biz hakimiyyətin öz silahı ilə hakimiyyəti vuraq. Bu aktivlikdən istifadə edək, o insanların beyninə yer edək hər şeyi, o insanların gözləri açılsın, diskussiyalara girək, müzakirələrə girək, fikir mübadiləsi aparaq, onların argumentlərini öldürməyə çalışın. Nə argument lazımdırsa, biz sizə o argumentləri verməyə hazırıq. Yetər ki, iş bölgüsü olsun. Bütün yük bizim üzərimizdə olmasın ki, daha böyük işləri görək. Bu hakimiyyəti, bunun 100 minlik polis ordusunu iflic vəziyyətinə sala bilək. Biz bunu bacararıq. Necə ki, bacardıq? Bu insanların qibləgahı olan Heydər Əliyevin büstünə bu simvol çəkiləndən sonra hakimiyyət dangələdə ayıldı ki, bunlar neyin illərə kişi? Bunlar bizim ən müqəddəs yerlərimizi belə gözdən salmağa çalışırlar. Gözdən salmaq bizim işimizdir. Biz bu xalqın, bu millətin ən müqəddəs şeylərini gözdən salmağa çalışırıq. Çünki bu bizim işimizdir. Biz Məmməd Əmin Rəsulzadəni gözdən salmağa çalışırıq.
Biz parlamenti gözdən salmağa çalışırıq. Biz parlamenti gözdən salmalıyıq. Biz Məmməd Əmin Rəsulzadəni gözdən salmalıyıq. Biz Azərbaycan himnini gözdən salmalıyıq. Azərbaycan bayrağını gözdən salmalıyıq. ADR-i gözdən salmalıyıq. Bunları biz etməliyik. Kimsə çıxıb bizim üçün müqəddəs olan bir şeyi gözdən salmağa çalışır. Bu işarə ilə, bu simvolla. Bugün bütün dünya simbolik üzərində qurulub. Bizim mübarizəmiz də bundan başlayır. Hakimiyyətin yuxusunu qaçırdır. Hakimiyyətin faciəsini başladır. Bu simvolika. Çünki buna qarşı necə mübarizə apardığını bilmir hakimiyyət. Yoxdur bunun təcrübəsi. Belə bir mexanizm yoxdur. Necə sən tutasan bu adamı? Sən 10 milyon insanın 5 milyonunu, 3 milyonunu necə nəzarətdə saxlaya bilərsən? Mümkün deyil belə bir şey. Mümkün deyil, dostlar, bu 3 milyon insanı, 1 milyon insanı, 100 min insanı belə nəzarətə saxlamaq mümkün deyil. 100 min insanı nəzarətə saxlamaq üçün deyirlər, MTN, nə bilim, Dövlət Təhlükəsizlik Xidməti, OYAS-ı, burası. Bir insanı nəzarətə saxlamaq üçün, bir insanı nəzarətə saxlamaq üçün daim sənə 2-3 əməkdaş lazım olur. Ki, bu insan həm yatmalıdır axı. 1000 insanı nəzarətə saxlamaq üçün 3000 əməkdaşa ehtiyac var. Harada var? Azərbaycanda varmı belə bir şey? 100 min insanı nəzarətə saxlamaq üçün 300 min insan lazım olacaq. Mümkün deyil, dostlar, bu. Ona görə hakimiyyət bundan qorxur. Necə mübarizə aparım mən buna qarşı? Ki, bu insan gəldi, Heydər Əliyevin alnına yapışdırdı bu simvolu. Hardan tapım mən bunu? Necə mübarizə aparım mən buna qarşı? Biz oyun qaydalarını dəyişirik. Oyun qaydalarını biz dəyişdik. Yenə də biz hakimiyyəti məcbur edərik. Elə bir formada məcbur edərik ki, oyun qaydalarını biz dəyişərik yenə. Bu dəfə elə bir müstəviyə apararıq ki, imkan vermərik hakimiyyət ikinci dəfə çıxa bilsin bu müstəvidən.